Salam əziz dostlar, növbəti videoda xoş gördük sizi. Bu videoda mən bugün Azərbaycanın böyük bir hissəsinin müharibə görmüş və müharibədə iştirak edən veteranların və qazilərimizin, eləcə şəhid ailələrinin yaşadığı post-traumatik stres pozuntusundan danışacağım. Yəni müharibə sindromundan. Müharibə dönəmində yaşanan vəziyyət qazilərimizdə və müharibə veteranlarımızdakı real vəziyyət ciddi travmatik bir situasiyadır və ciddi bu travmatik situasiya konkret olaraq özü ilə bərabər ciddi təhlükəli vəziyyət yaratmaqda davam edir. Nədir müharibə sindromu? Müharibədə iştirak edən insanlar ölüm və qan gördüyü zaman konkret olaraq onların şuurlarındakı o mərhəmət hissi və ya ümumiyyətlə insani duyğular olan mərkəzdə həmin o situasiyanı qəbul etmək istəmir və qəbul etmədiyinə görə konkret olaraq həmin situasiyaya ilişib qalırlar. İlkin post-traumatik sonda isə bu post-traumatik stres pozuntusuna qədər gedib çıxa bilər. Post-traumatik stres pozuntusunun 3 halı var. İlkin stres şoku, sonra kəskin stres refleksi və sonda isə post-traumatik stres pozuntusu dediyimiz 3-cü və şuur altına tam oturmuş ən uzun və ən təhlükəli dövr. Konkret olaraq bütün müharibə görmüş ölkələrdə bu sindromun müxtəlif adları var. Məsələn, Amerika-Vietnam müharibəsindən sonra qayıdanların sosial cəmiyyətə yenidən adaptasiya ola bilməməsi və post-traumatik stres pozuntusundan əziyyət çəkdiyinə görə ciddi sıxıntılar yaşadı və bu sindromun adını Vietnam sindromu qoydu. Eyni prosesi Rusiya Əfqanistanda yaşadı və Əfqanistanda yaşadıqdan sonra Əfqanistandan geri dönən insanların böyük aqressiya mənbəyinə çevrilməsi və qruplaşması, böyük aqressiya seli yaratması və Rusiyanın kriminal bölgəyə çevirdiklərinə görə Rusiyada bu sindrom Əfqan sindromu adlandırılırdı. Yəni, konkret olaraq əskəri müharibə görmüş, döyüş görmüş, ölüm görmüş, konkret olaraq böyük bir stres altında, gərginlik altında döyüş yaşamış insanların o anı hər dəfə xatırlanması və o anı dəfələrlə yaşaması prosesi müharibə sindromudur. Hər ölkədə fərqli adla adlandırıla bilər, amma ümumi adı müharibə sindromudur. Bugün Azərbaycan da belə bir müharibədən çıxdı və aşağı yuxarı 50 minə yaxın insan bu müharibədə birbaşa iştirakçısı oldu. Və bu insanların hamısı konkret olaraq eyni travmadan və eyni konkret olaraq zədədən, sindromdan əziyyət çəkir artıq. Bu insanların konkret olaraq bu günləri biz bu insanlara psixoloji dəstək verməzsək, onların indiki hal-hazırda yaşadıqları kəskin stres refleksini konkret olaraq neytrallaşdıra bilməzsək, qarşıda bizi daha ciddi problemlər gözləyir. Bugün qəhrəman deyərək, sevərək uğrunda döyüşdüyü xalqına və dövlətinə bu insanların əgər biz o dəstəyi onlara verməzsək, peşəkar dəstəyi onlara verməzsək, o insanlardan ibarət bu xalq və bu dövlət böyük problem kimi onları görməyə başlayacaq. Çünki artıq onlar bu problemin mənbəyinə çevriləcəklər. Biz bu qəhrəmanlarımızı qorumalıyıq. Amma bunun üçün də konkret olaraq onların hansısa bir əlamətləri göstərib-göstərməməsindən asılı olmayaraq müharibədə iştirak eləmiş hər kəsin müəyyən psixoloji reabilitasiyasının aparılması önəmlidir. Bəzi insanlar daha emosionaldırlar və əlamətlər daha üzrədir və daha emosional olaraq göstərilir. Bu əlamətlər hansılardır? Sayıqlama, eyni şeyi təkrar-təkrar danışma, eyni şeyi təkrar-təkrar yaşama, yüksək emosionallıq, konkret olaraq, fizioloji olaraq tərləmə, qızarma, taxikardiya kimi fizioloji əlamətlər, eyni zamanda təkrar fikir, eyni şeylərin təkrar-təkrar danışılması, o dövrə hər an həmin situasiyaları təkrar-təkrar xatırlaması kimi əlamətlər
əsas görünən əlamətidir. Amma bəzi insanlarda isə bu əlamət daha gizli və daha üzdə deyil, daha daxildə keçir ki və onların aqressiyası daha dərində olduğuna görə onların aqressiyası daha böyük partlayışlara gətirib çıxara bilər. Ona görə də bu insanların hamısını müəyyən psixoloji rehabilitasiyadan keçirilməsi önəmlidir və bu rehabilitasiyadan keçirilməsi dönəmini konkret olaraq iki mərhələyə bölünməlidir. İlk 3 ay konkret olaraq bu insanlar aktiv psixoterapiya almalıdırlar. İkinci 3 ay sosial psixologiya ilə sosial həyata adaptasiya dövrünə yaşamalıdırlar. Yəni ən azı 2 mərhələli psixoloji rehabilitasiyadan keçərək cəmiyyətə adaptasiya olmaları vacibdir. Olmazsa bütün dünyada yaşanan sıxıntıları biz də yaşayacağıq. Amerikanın Vietnam sindromunun üzərinə aşağı yuxarı 60 ildir keçib, amma bu gün də Vietnam sindromundan Amerika əziyyət çəkir. Rusiya konkret olaraq artıq 30-35 il dövründə Əfqan sindromunu yaşayır və bu gün də hələ də onun əlamətlərini və ağrılarını yaşamaqda davam edir. Eyni zamanda Kosova münaqişəsi dövründə bəri Serbiya dünyanın muzlu ordu mənbəyi olaraq bu gün də o statusunu daşımaqda davam edir. Yaxın Şərqə misal gətirmirəm belə, çünki Yaxın Şərqdə zaten müharibə davam etdiyi üçün o sindrom zaten müharibə dövründə bu gün də davam edir və Yaxın Şərqdə baş verənlərin və o insanların aşağı yuxarı ilk 9-10 yaşından artıq silaha sarılaraq bir-birlərini sadəcə sırf silahla güc göstərisi ilə ayaqda qalmağa çalışdıqlarını hamımız bilirik. Bu sindromdan xalq, cəmiyyət olaraq böyük bir problem yaşamaq istəmiriksə, biz təcili şəkildə bu məsələyə dövlət olaraq, hökumət olaraq əlini qoymalıdır. Məsələ bundadır ki, baxın dostlar, bu məsələ deyək ki, hansısa bir qaynar xətt açılsın, hə, əziyyət çəkən bura zəng eləyə bilər və yaxud da müxtəlif hansısa psixoloqlar fərdi şəkildə hərəsi 3-5 nəfərə müəyyən yardımlar eləsin. Bunlar deyildir. Burada o kompleks tədbirlər olmalıdır. Çünki bu şəkildə olduğu müddət ərzində biz bu problemi sadəcə böyütməkdən başqa heç bir işə yaramayacaq. Və nəticə itibarilə də qısa müddətdən sonra hər birimiz bu sindromun müəyyən mənada o zədəsini, müəyyən mənada təsirini hər fərd olaraq, hər birimiz fərd olaraq belə hiss edəcəyik. Bunu hiss etməmək üçün məncə bu məsələyə fərqli və ciddi yanaşılması çox önəmlidir. Mən bir mütəxəssis olaraq fikirlərimi sizə paylaşdım və bir vətəndaş olaraq da bu narahatlığımı dilə gətirirəm. Siz də əgər bu videodakı narahatlığa qoşulursunuzsa, videonu paylaşın, daha çox insan görsün və daha çox insan bu məsələyə konkret aktiv olaraq öz fikrini bildirsin ki, problemi böyümədən həlli üçün müxtəlif o ictimai fəallığı formalaşdıra bilək. Təşəkkür edirəm. Gələn videolarda görüşənə qədər.